Çox sağ olun. Mən yəni bu Göyçay musiqiçilərindən yəni tanış olduğum bir çox musiqiçilər var. Amma mən bir dənə bir şey deyim, müəllim. Siz dünya görmüş insansınız. Hər oğlan Azərbaycanda yox, qıraqda öz yatdığı o necə deyirlər, divanı, krestonu verib kiməsə özü yerdə yatmır. Göyçaydan heyrə bir oğlan var. Yəni mən burdan Surquta getmişəm. Tanınmaz, bilinməzə açığı deyim, məni bax deyə başda oturur və oturmur və ayaq üstə də onun qadasını alaram. Onun başına dönərəm. Süpü, sənin qadın alım, bir dəqiqə əziyyət çək bura. Sənin başına dönərəm. Gəl bəri. Xahiş edirəm, gəl bəri. Yəni alqışlar o olmalıdır. Sən mən qabaqladım. Mən ad dilini söz verəcəydim Süfiyə Qurbanovanı. Yaxşı ki burdadır. Allah ona can sağlığı versin. Gəlin bir dənə də alqışlayaq. Musiqiçilərin dayağı olub bu kişi. And olsun Allaha, dayağı olub. Allah ona can sağlığı versin. Amin. Mən Azərbaycandan, yəni mən düzdür, cavan olsam da bir şey deyim. Yəni mən o tanıdığım insan haqqında çox öyrənirəm. Yəni Azərbaycandan qırağa bir çox bugünkü günü populyar olan Orxan musiqiçilər var ki, oxuyanlar. Allah haqqı süpü onlara sponsorluq edib. Düzdür, bəlkə də indi tanımırlar süpünü. Amma həqiqətən sponsorluq edib. Ona yaxşı belə arxa durub və özü də yad bir yerdə Rusun, Çeçenin, nə bilim, dünyanın axırında. Yəni bu oğlan var, ay süpü. Sənin qadın alaram mən. Sən məni yola salan da Surqutda. Göz yaşları sənin başına durmay ağlama. Bu kişi bu qardaş məni bax bu göz yaşlarından yola saldı. Bir ay məni və mənim yanımda bir yaxşı yaxın bir qardaş. Bizi yedizdədi, içizdədi özdə ürəyimizdən nə gəlir hər gün. Bir ay onu qardaş qardaşa eləmir valla. Hər gün ürəyimiz nə istəyirsə, onu səhər tezdənlən, düzdür, səhər tezdənimiz bizim günorta saat 3-4, axşam 5 olurdu. Səhərə yaxın gəlib çıxırdıq evə. Bu kişi, bu oğlan, həqiqətən kişi, elə belə yox, o söz gəlişi kişi yox. Həqiqətən kişi bizim ürəyimiz nə istəyir? Onu bizim üçün təşkil edirdi və bizə demirdi ki, mənim orada nəsə bir problemim var, nəsə. Süpü. Allah sənə əsir eləməsin. Allah sənin kimi qardaşları həmişə böyük eləsin. Yenə də deyirəm, mənim indi düzdür, Talih qardaşımız dedi ifa eləmək, biraz yad strumentli, həqiqətən də formada deyiləm. Ona görə biraz mənim bu söz deməyim, valla elə başa düşürəm ki, o ifadan da böyükdür. Yəni Göyçay musiqiçiləri yox, o Göyçayın adını daşıyan oğlanlar, bəlkə də bu kaset inşallah, bəlkə də yox, çox yerlərə gedib çıxacaq. İnşallah bu sözümü mən deyirəm. Göyçayın qıraqda yaşayan da oğlanları bilsin ki, Göyçayda belə bir kişi var. Ürəkli belə bir kişi var. Allah Süpüyə dəyməsin. Və Süpünü o düzdür. Mənim günahımdır. Bəyəxları gəldi, görüşdü. Mən düzü görmədim. O mənim borcum idi. O sağ olsun gəldi məndən görüşdü. Mən onu görmədim. Süpü görünən boyda ürəkli bir oğlandı ki, Allah haqqı bunun elə bir deyirik o kişinin dalınca el sürünər. Bunun dalınca el yox, bunun dalınca bütün respublika sürünər, yaxşı oğlanlar. Süpünü tanımayan oğlanlar da var ki, Süpün haqqında söhbət olubdur, hamısı onun haqqında yaxşı fikirdədir. Yəni Süpü bu Göyçayda ola bilər ki, haradasa insan özünü olanda deyir, üzr istəyirəm hər birinizdən, dönə-dönə, böyüklərdən, deyir, buz oyundan öküz olmaz. Belə bir el misalı var. Yəni ola bilsin ki, bu Göyçaylıdır, göz qabağımızdadır, heç kəs bunun qiymətini bilmirəm. Amma mən xahiş edirəm, ay Göyçaylılar, ay yaxşı qardaşlar, ay yaxşı musiqiçilər, burdan yaxşı musiqiçilər çıxıb. Mən xahiş edirəm sizdən, sizə qurban olum. Bu oğlanın qədrini bilək. Bu oğlan həqiqi qədir bilinəsi oğlandır. Çünki, yenə də deyirəm, bax mən acizə bir mənə olan bir zərrə qədər fərq eləmirəm, mən Bərdədənəm, kimsə qıraq hansı rayonlandır. Ən əsası dilimiz, dinimiz birdir. Öləndə bir cür bastırırlar bizi. Yəni Allah bu kişiyə dəyməsin. Allah buna ömür versin. Bunun başına dönüm. Və bunun sahəsində mən Göyçay musiqiçilərini çox istəyirəm. Göyçayın oğlanlarını çox istəyirəm. Allah buna dəyməsin. Mən şəxsən mən Mehdi bunun əyağının altında ölüm. Mən onu ürəkdən deyirəm. Elə belə yerdən demirəm. Çünki hər oğlanla oturun o söz deyilmir.
Mən xahiş edirəm, ürəkdən bu oğlanı elə belə alqışlamaq olmaz, valla. Bunun qadasını alın.